Ata kimi mənim üçün çox böyük bir insan olub. Nələr eləmədi bu mənim üçün, nələr eləmədi. Nadir hallarda ümumiyyətlə belə bir ata tapmaq olar. Hər şeydə qayğı keçirdi. Həyatında iki tərəfli idi, yəni necə iki tərəfli, iki simada olan adam idi. O səhnədə bir adam idi, ailədə evdə başqa bir adam idi. Məsələn, səhnədə çox gülər, çox güldürər, çox danışar. Evdə yox, evdə çox ciddi. Gülümsəmək yox, gülmək yox. Nə yaxşı xatirələr var. Nə yaxşı xatirələr var. Bir də nə yaxşı valideynlərimizi qoyub getdiyi xoş əməlləri. Xoş əməlləri. Xeyirxah əməlləri. Hərəkətləri. Münasibətləri insanlarla bizə gəlir çatır. Biz fəxr duyuruq. Necə ki, Eldar Səyavuşoğlu Aslan atasından fəxr duyur. Biz yəqin Eldar Aslan da bunu səmimi etiraf edər ki, biz cavan olanda o qədər də bunları başa düşmürük, anlamırıq. Elə bilir, elə belə davam edəcək həyat. İllər keçəndən sonra biz o izləri görürük, valideynlərimizin izlərini. Yaxşı, ürək açan, xoş və bizi məmnun edən o ləpirlər, o izlər. Nə yaxşı onlar tərəfdən? Onlardan bizə qalıb. Bu qədər. Sara Səfra Bahadurdan. Bütün ölənlərimizə Allahdan rəhmət diləyirəm.